Salam, hörmətli qonaqlar azizlər. Bu günlə məsə Masadır qəsəbəsində təzə də əlim yandı olan bir evlə mən siz tanış edirəm. Xatırlad, bir evimiz torpağı sahəsi 6 sotdan bir az çoxdur, amma sənətdə 6 sot torpaq sahəsi üzərində inşa olunmuş 8 otaqlı, 2 mərtəbəli şəxsi tikilimizə mən tanış edirəm. 1 növ həyət evi əsasında tanış edim. Burada sağ tərəfdə görürsüz, bax belə bir tikili var. Üstə su çanı da bu evi ayırtdı. 2 dənə darvaza var. Yəni sağ ilə dəqiq olaraq onu da sizə göstərəcəm qaz ocağı soyuğı mərkəzi konsentin də ki, burada mövcuddur. Burada həyətində olaq əlavə burada sanitar qovşağıdır. Və burada sanuzeldir, amma manqal üzəldir də bax belə manqal üzəldir. Yəni sizə söz yuxarısı betondur. Yəni sanuzel üzədə bilərsiz həyətində. Və burada əlavə olaraq yəni də alə məhsumumuz qəsəbədə mövcuddur. Sağıda tənəklərdir. Ev fasadı tikimi fasaddan məsafə saxlanılıb. Evin də torpağı tam mütləq sənədləri var. Bir də fasad görünüşünü göstərdim sizə. Bax belə bir fasad görünüşü gözəl görünüşdədir. Və bu gördüyü torpaq sahəsi də bax bu evimiz aittir. Torpaq sahəsindən, əkin sahəsindən, həyəcan sahəsi ayrı-ayrıdır. Bax burda gördüyünüz rəsmin 3 dənə maşın saxlamaq olar. Evimiz hər dəfə 5-6 daşlı kürsüdədir və onu da xatırladım ki, yolun hündür tərəfindədir evimiz. Burda torpaqın səti xatırladım ki, 15.000 manata satılıb hal-hazırda. Bax bu gördüyünüz torpaq sahəsi evimizə aidddir. Evimiz də 4 dövrəmli suaxlıdır. Bax bucunu görünüşdədir. Deyən <coughs> evet arsından da məsafəsi saxlanılıb. Yerli əhaliyə də evimizin qiymətini də mən təqdim edəcəm. Evimiz həm tamamilə təmirsizdir. 1-ci mərtəbə tam tamlı təmirli, 2-ci mərtəbə təmir işləri yarımçıq qalıb. Bax buradan evin arxasını sən görürsən, pəncərələr hamısı birbaşa öz həyətinə baxır. Və burada əlavə olaraq bax gördüyünüz bir dənə darvaza burada qoyulub ki, yəni iki ailə də yararlıdır, ne, necə yararlıdır. Yəni gələcəkdən məsafəsi iki qardaş da, bir qardaş da bax burada tikəb və dost burada tikə bilər bir ev, orada bir ev də bax burada tikə bilər ki, 2 dənə darvazə yeri qoyulub. Bax belə bir gözəl bir həyət yanı sahəsi var. Və hətta ki burada gözəl ağac bağçası yarada bilərsiz özünüz. Xatırlayın tam yaşayış olan bir yerdir. Yan yörəsi hamısı bax gördüyünüz kimi villalardır. Yəni burada zəif evlər yoxdur, hamısı kimətdi və villalardır. İndi isə evimizin içinimiz tanıtdım. Kanalımıza abunə olmağı, video bəğənməyi unutmayın. Yeni saxlansa çıxan evlərin birincisinə belə siz tanış ola bilərsiz. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Burdan da gördüyünüz kimi sağ tərəfində evin, sol tərəfində evin güllər üçün əlavə olaraq yer saxlanılıb ki, yəni gələcəkdə buranı tamət döşətdik də və tənə üçün, gül üçün əlavə torpaq sahəsi saxlanılıb. Bax belə bir gözəl bir həyat yanı yəni, sahəsi mövcuddur. İndi isə daxil oluq evimizin içinə. Bak, evimizin belə bir giriş halli hissəsi var. 1-ci mərtəbədə 3 dənə otaqdır, bir qonaq otağı, 2 spanil və bir mətbəx. Və sanuz ömvcuddur. Burada sol tərəfdə bir yataq otağıdır, sağda isə mətbəximizdir. Sağda sanitar qoşağıdır, sağda bir yataq otağıdır və bura isə bax belə açıq bir qonaq otaq və pilləkən də 2-ci mərtəbəyə qalxır. 1-ci növbədə soldakı Yataq otağına dəhəməsə tanış edim. Qətən evimiz ümumiyyətlə e, 255-260 kvadrat ümumi tikinti sahəsidir. 6 sotuq torpağın içində. Burada düz 3 tərəf pəncərə mövcuddur burada yataq otağında. Döşəməsi keçmə taxtadır, onu xatırladım. Üz böyüsə. Mətbəxtdir. Mətbəx də yeterənc genişdir, hardasa 15-17 kvadratlıq mətbəxdir. Bu gördüyünüz mətbəx mebel divanım üçün də var. Kombi e, pətəkləri də var, burada mövcuddur. Evimiz 4 dövrəmə, qoşa daşdan inşa olunub. Xatırladım, evin ara kəsmələri də qoşa daşdan inşa olunub. Və burada sağda isə evimizin burada moykada, alümaqçı moykasıda yer saxlanılıb burada. Və bura isə evimizin sanuz, sanataq otağıdır. Yəni evimiz 2-ci ev kimi istifadə olunur. Onu xatırladım sizə. Yaydan yay ancaq bu evimizdə, yəni yaşayış olur. Burasısa bax belə bir gözəl bir qonaq otağıdır. Pəncərə arxa pəncərəsi öz həyətinə baxır və burada üçüncü otağını mən sizə tanış edib. Burası evimizin Birinci mərtəbə də yerləşən ikinci yataq otağıdır. Və xatırladım pəncərənin qıraqları da gördüyünüz kimi mərmərlə təchiz olunub. Pəncərə hamısı rəşotqadır, qoşa şüşədir, qoşa daşla tikilib inş olunub və burada pədəklər də mövcuddur burada. Aboylar da burada hamısı əldə 60 manatlıq aboylardır, yəni ucuz da aboylar deyil. Onu xatırladım sizə. Tamam fərqli bir dizayndadır. İndi isə mən sizi ikinci mərtəbəyə tanıdıram. Trekanı da artıq xatırladım ki, kladovkadır. İnşallah ev olmayan insanlar Allah Taala gözəl evlər belə gözəl evlər qismət etsin. Gördünüz pələkanlı avat belə çan gedir. Pələkanın enlidirdi, gözəldi ki, rahatdır. İkinci mərtəbəsində yarımçıq təmir idi. Onu da xatırladım sizə. Hamımızın qiyməti 155.000 manatda satışa çıxılıb. Sözsüz ki, real alıcılarına endirib olmacaq. Evimiz ümumiyyətlə 7 otaqdan ibarətdir. 6 sot torpaq sahəsi üzərində. İnşallah. 251-260 kvadrat m-in ümumi tikinti sahəsidir və evin də torpağın tam mülkiyyət sənədləri var ki, bir başqa notarlar qaydada alqı-satqıdı və bank əgərsa kredit ayırıbsa, kreditlə də evimizi əldə edə bilərsiz. İkinci mərtəbədə isə sağda bax bir otaqdır, ikinci otaqdır, üçüncü otaqdır, dördüncü otaqdır. Birinci mərtəbədə üç dama otağımız mövcuddur. Ümumiyyətlə 7 otaqdır hamsız gördüyünüz kimi daşla inşa olunub bax bura da belə bir yataq otağıdır. Polu vurulub. Onu da xatırladım sizə. Yəni burada maliyyə işləri qalib. Burdan da bir baş həyətan sahəsini görsün. Bax bu gördüyünüz həyətan sahəsi hamsa bu evimizə aidddir. Lap gələcəkdə onu da xatırladım sizə. Gələcəkdə istəyə görə sağ tərəfində torpağını satıla bilərsiniz. Yəni 3 sot torpağını satıla bilərsiniz. Bu evimiz 3 üç sotda üçə qalacaq. Yəni alıcının istəyinə asılıdır və elektrik stendını göstərdim sizə. Bax, hamısı şlanqlar içində, divar içi şlanqlar içində çəkilib. Yəni şəxsi tikilidir. Onu bir də xatırladım sizə. Burası isə ikinci mərtəbədə yerləşən ikinci yataq otağıdır. Burada da 4 dənə pəncərə belə hava pəncərələri mövcuddur burada. Evimiz tamamilə fərqli bir dizayndadır. Yəni həqiqətən də qiyməti çox sərfəli bir qiymətə satışa çıxıb. 155.000 manata kombi sistemlə kimi çəkilib, elektrik də çəkilib. Burada yalnızsa qalıb qapıdır oğlum lapıdır və bir də e, malyarka işlədəydi bir də alçıpan vurulacaq. Hündürü də 3 metrdən çoxdur ki, az deyil. Onu da xatırladım sizə. Evimizdə e, hər hansı bir çat yoxdur. Onu da xatırladım.